Kürdəmir Regional Mədəniyyət İdarəsi Füzuli Rayon Mərkəzləşdirilmiş Kitabxana Sisteminin Araz Ərgərkənd Kitabxana Filialının kitabxanacısı Səfiyarova Kəmali. Əziz virtual oxucular, bugün mən sizlərə Azərbaycanın milli qəhrəmanı Əmirov Faiq İsfəndiyaroğlu haqqında məlumat verəcəm. Əmirov Faiq İsfəndiyaroğlu 22 iyun 1975-ci ildə Zaqatala rayonun Bəhmətli kəndində dünyaya gəlmişdir. 1992-ci ildə doğma kəndlərində orta məktəb bitirib, bir müddət təsərrüfat işləri ilə məşğul olur. 2 iyun 1993-cü ildə Zaqatalanın hərbi komissarlığı tərəfindən ordu sıralarına çağırılır. O, en sayılı xüsusi təyinatlı hərbi hissədə xidmət edirdi. Ağır təlim və məşqlər, sonra da cəhbə, o Füzuli, Ağdərə, Tərtər uğrunda gedən qanlı döyüşlərdə iştirak edir. Qızğın döyüşlərin birində ayağından yaralanır, hospitalda müalicə olunub yenidən döyüş bölgəsinə qayıdır. Cəhbədə atəşkəs elan edildikdən sonra onların batalyonu öz əvvəlki yerinə qaytarılır. 17 mart 1995-ci il onun xidmət etdiyi batalyon da dövlət çevrilişinə cəhdin qarşısına alınmasında iştirak edir. Bütün döyüş yoldaşları kimin o da arzu edirdi ki, qarşıdırma qansız qadasız ötüşsün. Çox təəssüf ki, bu mümkün olmur. Nahaq qurbanlar verilir. Həmin qurbanlardan biri də qəlbi vətən üçün, xalq üçün döyünən Faiq olur. Subay idi. Azərbaycan Respublikası Prezidentinin 4 aprel 1995-ci tarixli 307 sayılı fərmanı ilə Əmirov Faiq İskəndiyar oğlunu ölümündən sonra Azərbaycan Milli Qəhrəmanı fəxri adı verilir. Zaqatala rayonunun geniş abad küçələrindən biri onun adını daşıyır. Allah şəhidlərimizə rəhmət eləsin. Vətən sağ olsun.